de kardeşler sual verdi. Bu geniş yani müftahaller arasında, firgeler arasında yani bu vesile meselesi vasıtı. Ki neyinsə kiminsə vasitəsi, onun adına, onun adıyla Allah'tan istəmək. Yani necə? Yani bu məsələ icazə... Qəbirə gedib? Qəbir və yaxud başqa bir şeylər. Nasıl biliyorum ya? Övriye, tarafsız verilme. Bütün bugün bizde en çok... Bir de moruz verilir. Yani bir başlamak için bir bahsedelim. Bahse bu. Onlar sahne insanlardır daha yakın. Aydın da. Bir kardeş bu yakınlarda böyle bir sual verip deyir ki, sualı belə verdi ki, deyir qardaş, bəzi firqələr var, deyirlər ki, təvəssül caizdir. Təvəssül olar. Mən də bilə-bilə belə cavab verdim ki, bəli, onlar düz deyirlər. Təvəssül olar. Qardaş özü çəkib qaldı. Və lakin, necə təvəssül olar? Şəriətin icazə verdiyi təvəssül. Yəni, demək ki, sələflər və ya sünnət əhli, təvəssülü inkar edir, bu yalandır. Aydındır. Və demək ki, şəriətdə təvəssül yoxdur, bu yalandır. Hansı alim deyib ki, İslamda təvəssül yoxdur? Bu yalandır. Necə Quran və sünnə deyir, var. Necə deyə bilərsən, yoxdur. Və lakin biz nə deyirik? Biz deyirik ki, şəriətdə var icazəli, halal olan, sünnət olan, ibadət olan təvəssül, hansı ki, sən o təvəssüllə savab qazanırsan. İbadət edirsən, Peyğəmbərin sünnətinə tabi olursan və o təvəssüllə həqiqi mənada Allaha yaxınlaşırsan. Təvəssül nədir? Vasilə. Yəni, səni Allaha yaxınlaşdıracaq bir vasitə. Şəriətdə təvəssülün elə növü var ki, bəli, bu Peyğəmbər s.ə.v. sünnətidir. Bu dinləndir və o təvəssülünlə sən həqiqətdə Allaha yaxınlaşırsan. Elə təvəssül var bidətdir və elə təvəssül var şirkdir. Səni dindən çıxarır. Yəni, elə təvəssül var səni Allaha yaxınlaşdırır. Elə təvəssül var səni Allahdan uzaqlaşdırır və ya dindən çıxarır. O səbəbdən ayırmaq lazımdır. Və şəriətdə icazə verilən təvəssüllər nələrdir? Birincisi, salih insanın duası ilə Allaha təvəssül. Yəni, mən məsələn qardaşa deyirəm ki, qardaş, mənim üçün Allaha dua ilə. Ümumiyyətlə, qardaşa deyirəm ki, axı, mənim üçün dua ilə. Sıxıntım var. Mən bu qardaşın Allaha təvəssül etdim, etmədim. Təvəssül etdim. Və buna da dəlil Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəti. Sahabələr gəlib Allah Rəsulunun sağlığında Peyğəmbər sallallahu əleyhi və səlləmdən dua tələb edirdilər. Deyirdilər ki, ya Rəsulullah, bizim üçün Allaha dua elə. Məsələn, hədislərin birində Allah Rəsulu cümə günü xutbə verəndə Mədinənin kənarından birisi gəlir, ya da cümədə olur. Namazdan sonra hər bir halda Allah Rəsuluna yağış duası tələb edir. Yağış duası. Və sahabələrin zamanında da belə olub və tabinlərin zamanında da. Və ikincisi nədir? İkincisi Allahın ad və sifətləri ilə Allaha təvəssül etmək. Ad və sifətlərlə. Yəni, məsələn, mən dua edirəm ki, ya Rəzzaq, məni ruhsulandır. Ya Vahhab, mənə övlad ver. Allahın adları ilə Allaha təvəssül edirsən. Allahın adlarını zikr edərək, hansı ki Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki, gözəl adlar Allaha məxsusdur və onu bu adlarla çağırın. Həmçinin təvəssülün üçüncü növü şəriətdə icazəli olan salih əməllərlə. Salih əməllərlə Allaha təvəssül. Məsələn, namaz, oruc, zəkat. Aydındır. Allah Subhanahu taala buyurur ki: "Vəstəinu bis-səbr vəs-salə." Allahdan səbir və namazla yardım diləyin. Yəni belə deyək. Sual versəm, namaz məni Allaha yaxınlaşdıran vasitələrdən bir vasitədir ya yox? Yəni mən namaz vasitəsilə Allaha yaxınlaşmıram. Deməli namaz vasilədir də. Təvəssüldür də. Məsələn mən Ramazanda oruc tuturam. Ramazanda oruc tutmağım məni Allaha yaxınlaşdıracaq bir vasitə deyil. Deməli, şəriətdə əsl olan nədir? Bizi Allaha yaxınlaşdıran vasitələr bizim öz salih əməllərimizdir.
Allah Subhanahu taala buyurur ki: "İleyhi yesadul kalimut tayyib." Gözəl söz, yəni möminin duası, duası Allah'a yüksəlir və əməl salihü yərfa'u. Onu da salih əməllər yüksəldir. Sənin duavı, həmdivi, zikrivi Allah'a nə yüksəldir? Salih əməllər. Və lakin, fikir verin, bidət əhli nəyi dəlil gətirir? Onlar götürürlər Quran-ı kərimdə bu ayəni. Vabtağu iləyhil vasilə. Vabtağu iləyhil vasilə. Allah'a yaxınlaşmaq üçün vasitələr axtarın. Bu ayəni götürürlər ki, Allah subhanahu taala buyurur ki, Allah'a yaxınlaşmaq üçün vasitələr axtarın. Yəni nə? Yəni gedin pirə. Əgər belədirsə, fikir verin, əgər belədirsə, onda Allah Rasulunun zamanında, bu ümumi ayədir. Yəni necə? Allah subhanahu taala buyurur ki, Allah'a yaxınlaşmaq üçün vasitələr axtarın. Bəli, elə biz də bu deyirik də. Biz də Allah'a yaxınlaşmaq üçün vasitələr axtarırıq, salih əməllər. Salih əməllərlə Allah'a yaxınlaşırıq. Biz də salih əməllər içərisində Allah'a bizi daha çox yaxınlaşdıran əməlləri axtarırıq. Hamısı vasilədir. Və lakin bunu yozmaq, pirə, şirkə, bidətə aparmaq, onda biz deyirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanında Məkkə müşrikləri, elə bu ayəyə əməl edirdilər. Yəni Allah Rasulunun zamanında Məkkə müşrikləri həmin bütlər ilə Allah'a təvəssül edirdilər, etmirdilər. Edirdilər, etmirdilər. Dəlil nədir? Zümer surəsi 3-cü ayə. Allah subhanahu taala müşriklərin, kafirlərin dili ilə deyir. Deyir ki, وَالَّذ۪ينَ يَدْعُونَ مِنْ دُونِ اللّٰهِ O kəslər ki, Allahdan qeyrisinə ibadət edirlər. Bax, Allah onları nə adlandırdı? Allahdan qeyrisinə ibadət edənlər, yəni müşriklər. Onlar deyərlər ki, مَا نَعْبُدُهُمْ اِلَّا لِيُقَرِّبُونَ اِلَى اللّٰهِ اِلَى اللّٰهِ Eşitdiniz də ilallah, ilallahi zülfə. Biz bu bütlərə yalnız və yalnız bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə ibadət edirik. Deməli, Məkkə müşrikləri deyirdilər ki, biz bu bütə ona görə ibadət edirik ki, bu büt bizi Allaha daha çox yaxınlaşdırsın. Deməli, Məkkə müşrikinin bütə ibadətdə qəsdi nə idi? Allah, Allaha yaxınlaşmaq. Zümer surəsi 3-cü ayə. Və lakin o bütünə etmişdi vasitə. Deməli, o müşrik gəlsin, desin ki, yox, mən müşrik deyiləm. Niyə? Çünki mən Allahın vabtağu iləyhil vasilə, Allaha yaxınlaşmaq üçün vasitələr axtarın ayəsini əməl edirəm. Allah subhanahu taala deyir axı, Allaha yaxınlaşmaq üçün vasitələr axtar, hə? Mən də axtardım, bütü tapdım. Belə şey olar? Olmaz. Aydındır, yəni bu ayə ümumidir. Yəni ümumi ayəni götür ki, Allah Quranda buyurur ki, Allaha yaxınlaşmaq üçün vasitələr axtar, mən gedim qəndə ibadət eləyim, düyə ibadət eləyim, pesoka ibadət eləyim ki, Allah Quranda deyir ki, Allaha yaxınlaşmaq üçün vasitələr axtar, mən də axtardım, bunu tapdım. Mümkündür? Yox. Allaha yaxınlaşmaq üçün vasitələr axtar, yəni şəriətin icazə verdiyi, əmr etdiyi vasitələr içərisindən. Aydındır? Məsələn, Allah subhanahu taala bizə əmr edir ailəni dolandırmaq üçün. Bir qazanc mənbəsi axtarmağı, evdə boş oturmamağı. Yəni, şəriət bunu əmr edir, etmir? Edir. İndi mən də gedim, bir iş açım faizlə əlaqəli bir iş. Deyim ki, şəriət əmr edir ki, qazanmaq lazımdır. Mən də getdim, bunu tapdım. Yox, şəriət deyir qazanmaq lazımdır. Və lakin şəriətin halal gördüyü çərçivədə. وَحَلَّ اللّٰهُ الْبَيْعَ وَحَرَّمَ الرِّبَى Allah ticarətə halal, ribanı isə haram etdi. Yəni, halalı haramdan ayırmaq lazımdır, həmçinin təvəssüldə də.